Ağstafa rayonunda Kəsəmən bələdiyyəsinin sədri işləyən Ariz Bayramovun qanunsuz hərəkətləri barədə daxil olan müraciət əsasında Qazax rayon prokurorluğunda araşdırma aparılıb. Ariz Bayramovun tamah niyyəti ilə Kəsəmən bələdiyyəsinə məxsus 0,3 hektar torpaq sahəsinin satılması barədə qərara və kassa mədaxil orderinin qəbzinə vətəndaşın məlumatlarına belə 2006-cı ildə güya alqı satqa aparılmasına dair qeydlər yazmaqla rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil edərək özünün imzası və bələdiyyə Yəni möhrü ilə təsdiq edərək vəzifə saxtakarlıq etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Qazax rayon prokurorluğunda cinayət işi başlanılıb, təqsirli şəxslərin tam dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində istintaq tədbirləri davam etdirilir.